Hər vaxtınız xeyir, dəyərli izləyicilər. Hər zamanki kimi gözəl mənzillərlə yenidən qarşınızdayıq. Sizə Həzəsona metrosuna piyada 2-3 dəqiqəlik məsafədə 17 mərtəbəli binanın 14-cü mərtəbəsində iki otağa düzəlmiş bir mənzili təqdim edirəm və mənzilimiz təmirli vəziyyətdədir, tam təmirli vəziyyətdədir. İki otağa düzəlmiş mənzildir və biz hal-hazırda mənzilin studiya formasında olan qonaq otağındayıq, gördüyünüz kimi. Mətbəx hissəyə, yəni mətbəx eyvana keçirilib. Bu hissəyə bir nəzər keçirək. Gördüyünüz kimi mətbəx eyvana yığılmışdır. Mətbəx mebelimiz də var. Yaşayışlı mənzildir. Və yataq otağına keçid alaq. Bura bizim yataq otağımız. Yataq otağı belə deyək, tam formada sizə təqdim etdik. Polumuz parketdir. 45 kvadratdır sahəsi, kupçalıdır, ipotekaya yararlı mənzildir. Bura isə ümumi olan hamam otağımızdır, dəyərli izləyicilər, və xol hissəmiz, giriş qapımız, xol hissə qonaq otağından ayrılmışdır. Məlumatları sizə yenidən təqdim edirəm. Mənzilimiz Həzəsov metrosuna piyada 2-3 dəqiqəlik məsafədə yerləşən Şərur MTK-da yerləşir daha doğrusu və 17 mərtəbəli binanın 14-cü mərtəbəsindədir. Ümumi sahəsi 45 kvadrat, kupçalıdır, ipotekaya yararlı mənzildir. Əlavə məlumat və mənzilə gəlib yerində baş keçirmək istəsəz 070 305 22 22 nömrəsindən əlaqə saxlaya bilərsiniz. Təşəkkür edirəm bizi izlədiyiniz üçün.